vətən dolub ahzar ilə. Biz qeyrətə qan borçluyuq, sülh yaramaz əğyar ilə, əğyara üsyan borçluyuq. Haram halalı qovlayır, xəyal xəyalı qovlayır, hicran visalı qovlayır, visala hicran borçluyuq. Ya Rəb, haqsan, bilməliyik, əvvəl axır ölməliyik, qurbanınıb gəlməliyik, biz sənə qurban borçluyuq, biz sənə bir can borçluyuq. Car edib ad sanımızı, artırsaq da şanımızı, verməliyik canımızı, can verənə can borçluyuq, can verənə can borçluyuq.